إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا وسيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله اللهم صل وسلم وبارك على نبينا محمد وعلى آله وصحبه أجمعين أما بعد أزبد Yenə səni bir yerdə qarşılaşmaq xoşdur. Allah Tala bizi cənnətdə də belə cəm eləsin. Amin. Allah Subhanahu taala belə gözəl qardaşdan sayına xoş eləsin. Amin. Allah da tövhü də ehlinə, sünnün əhline əhlin həmişə yaşatsın, var eləsin. Amin. Zaten qiyamətə qədər haqq üzərində olan tayf olacaqdır və heç kəs onlara yardımsız qoya bilməz. Nə özlərindən olanlar, nə də bir də dəhlindən. Bəli, özlərindən olanlar, elə adamlar olacaq ki, öz əhlimizdən olacaq, əhli sünnətdən sənə də yardımsız qoyacaq. Lakin heç vaxt qiyamətə qədər bizi ziyə verilə bilməzdir. Allah təala bütün müsəlmanla islahiləsin, halların düzəlsin, sərhflərini bir eləsin. Onlarınca xeyir üzərinə cəm eləsin, xeyirə yönəltsin, mənfəət eləsin. Müsəlmanların arasına e, kin və küfrətin ədavətin düşmə səbəbləri var. Kəsən dəxt yazıçıdır Ramazanda. Sonuncu gündə danışmışdı kin küfrət haqqında. Müsəlman arasında kin küfrət. Dedi ki, onun Onun başda səbəbi nədir? Nədən törir? Qəzəbdən. Bilməsə mana qəzəbləşir, qəzəblənirsə naranda misal üçün söz söhbət yaranır müəyyən bir məsələ haqqında. Yenə deyirəm, söhbət dini qəzəbdən getmir. Yəni Allah sonun qəzəbdən danışmırıq. Allah sonun ədəbətən yox. Nəfsə görə indi ola bilər ki, kimnəsə mübahisə yaransın. Sizə dünya məsələ olsun, sizə misal hər hansı bir məsələ, ticarət və ya oxudaki hər hansı bir zəmində. Yəni burada şəri məsələ deyil. Müəyyən bir dünya məsələdir. Söz söhbət yaranır, insan qəzəblənir. Artı az ki sözlər danışa, bunun nəticə ilə nə yaranır? Kin küdrət, ədavət, düşmənçilik. Dedi ki, bu kin küdrətin yaranma səbəbi, nədən törəyir, nədən doğur? Qəzəbdən. Peyğəmbər sallallahu alayhi və sallam. Əgər hadisdə gəlir, bir sahəbə gəlir, yaxınlaşdırır ki, ey Allahın rəsulu, mənə tövsiyə elə. Allah rəsuliliyə ki, lə tağdab, qəzəblənmə. Sahabi bir daha deyir ki: "Ey Allahın Rəsulü, mənə tövsiyə elə." Deyir: "Qəzəblənmə." 3-cü dəfə deyəndə yenə deyir ki: "Qəzəblənmə." Görünürcə möhtəşəm, gözəl bir tövsiyədir. Qəzəblənmə bütün şərrin açarıdır. Bir sahabədən gəlir. Deyir ki: "Ey Allahın Rəsulu, mənə tövsiyə elə." Allahın Rəsulu deyir ki: "Lə təğdəb." Ona da deyir ki: "Qəzəblənmə." Bir bu sözü deyəndə mən fikirləşdim. Allah Rəsulun bu sözü üzərində fikirləşdim. Yələməni dedi ki, qəzəbləmə. Nəsihat etdim, tövsiyə etdim. Mənə dedi, qəzəbləmə. Fikirləşdim və baxdım, gördüm ki, bütün şərrin açarı ilə qəzəblənməkdir. Başqa bir hədisdə yenə gəlir. Sahabə dedi ki, Allah Rəsululu məni xeyirə yönəldəcək bir əmələ əməl söylə ki, məni xeyirə yönəltsin. Məni cənnətə daxil etsin. Sahabi bunu deyəndən sonra Allah Rəsul deyir ki, qəzəblənmə, sənin üçün cənnət vardır. Görünüzə gözəl bir möhtəşəm tövsiyədir. Cəfər ibn Muhammed deyir ki, qəzəbdir bütün şərrin açarıdır. Həmçinin Abdullah ibn Mubaraka deyillər ki, bizə Bütün gözəl əxlaqı özündə cəmləyən bir dənə kəlmə ilə vəsf elə. Bir əx gözəl əxlaqı bir dənə kəlmə ilə bizə vəsf elə. Nə o gözəl əxlaq? Söylə bir kəlmə ilə bizə söylə. Abdullah ibn Mubarak buna deyir ki, qəzəbi tərk eləmək. Qəzəbi tərk elə gözəl əxlağı özündə cəl cəlb edəcəksən. Gözəl əxlağı özündə cəmləyəcəksən. Həmçinin Ömər ibn Abdülaziz rahimahullah Deyir ki kim hava və istəklərindən, qəzəbdən və artıq tamahtan qorunarsa, artıq nicat tapmışdır. Hava və istəkləri insanın hava istəkləri onu şerrə aparır, onu hələkə aparır. Nə çoxdur hava istəklərimiz. İstə biriddət məsələləri olsun, istə şəhvət məsələləri olsun, insanın hava istəkləri çoxdur. Və vaxt qəzəbi tərk eləmək, qəzəb insan qəzəblənəndə nə qədər şərq qaplarını öz üzərinə açır. İnsan qəzəblənir, xanımından ayrılır, övladlarından ayrılır, sevdiklərindən ayrılır, qəzəblənir, artıq səkkə kəlmə deyir, düşmənçə yaranır. Ən yaxın insanlarla düşmən olur. Ən yaxın sevdikləri ilə uzaqlaşır, ayrılır. Hətta insan qəzəbləndikdə Allah qorusun, küfr belədir. Nə qədər belə insanlar var. Şerrin açarıdır. Həmçinin artıq tamah insanı görsə, bir dənə müsahibə artıq tamah baş yarar. Yəni havadan gəlmmiş bir söz deyil. Oradan da artıq tamah insanı həlakə aparan şeydir. Artıq tamahın sayəsində insanlar nə qədər haramları halallaşdırıblar. Nə qədər dünya mənfəətə, dünya nemətini əldə etmək üçün o artıq tamahından nə qədər şər qaplan üzərinə çıxır, nə qədər haramlara əl atıb ki, o dünya o nemətini keçici bir nemətə əldə etsin. Hasanə əl al-Basri, rahimehullah deyir ki, kim dörd şeyi özündə cəmlədərsə, kimdə bu 4 şey olarsa, Allah onu şeytandan qoruyar və cəhənnəm odunu ona haram eləyər. 4 şey kimdə olarsa, Allah onu şeytandan qoruyar və cəhənnəm odunu ona haram eləyər. 1-ci deyir ki, kim rəqbət halında, qorxu halında, Həmçinin şəhvət halında və qəzəbində öz nəfsinə sahib olarsa bax beləsini Allah şeytandan qoruyur və cəhənnəm odundan şeytandan qoruyur, həmçinin cəhənnəm odundan qoruyur. Rəğbət halında, qorxu halında, şəhvət halında və qəzəb halında bu şeyə öz nəfsinə sahib olarsa, öz nəfsinə sahib olarsa deyir, onu şeytandan qorunar, Allah qoruyar şeytandan, həmçinin Cəhannam məzmunu haram eləyir. Rəğbət halında insan bəzən görürsən dünya nemətlərindən nəyisə bir rəğbəti var, istəyi var. Onu əldə etmək üçün nə qədər haramlara əl atır. Tək o şeyə nail olsun çatсын. Məsələn, maşın istəyir, maşını var. Fikirlə ki, maşını əldə edeyim, gedir bankdan kreditdə pul götürür. Dünya mənfəəti yoxsa yox, maşın gözəl bir şeydir, düzdürmü? Çağın məsləhətindən mənfəəti üstündə rahatlıqdır, ailənlə istədiyin yerə rahat gedib gələ bilirsən. Hərəsə gəlib gəlməsən asanlaşır, düzdürmü? Lakin onu əldə etmək üçün nə qədər haram yollara əl atanlar var? Ev almasıdır, evi yoxdur. Gəlirəm dedim, gəlməsən faizə, sələmə pul tapır, ev alır. Düzdür? Mənfəətdir, gözəl mənfəətdir, rahatlıqdır, dünya məsləhətidir, lakin onu əldə etmək üçün nə qədər rəğbəti var o evə. Onu əldə etmək üçün nə qədər özünü təlak edir. Və həmişə qorxu halında insan var, qorxu halında olanda qorxudan qaçıq, qorxduğu şeydən çəkinmək üçün göz haramlara əl atır haram vasitələrdən, haram vasitələrdən istifadə edib qorxduğu şeydən çəkinməsi üçün, qorunması üçün. Həmçinin şəhvət halında insan şəhvət halında ona görə zina edir. Şəhvətdən sahib ola bilmir. Zinakarlığı edir. Dünya mənə istəyi var, şəhvətdə gedib oğurluq edir. Həmçinin dedi qəzəb halında, düzdürmü? Göyən qəzəblənir. ailəsindən ayrılır. övladlardan ayrılır. sevdiklərindən ayrılır. qəzəbinə hakim olmadığına görə. Görürsən, yaxın dostlardır. Mübahisə yaranır. Birinin sözü digərin boğazından keçmir, qəzəblənir. O ona söz bu, buna söz. Axır nə oldu? Düşmən oldular. Görürsən ki, artıq bir yerdə oturub durmazlar, bir-birlərinin halına maraqlanmazlar. Deməli, insan görək qəzəb halında öz nəfsinə sahib olmağa bacarmalıdır. Qəzəblənmək dediyimiz kimi bütün şərrin açarıdır. İnsan qəzəbən dediyim kimi özündənə qədər böyük bir zülmdür. Özünə qədər xeyrlərdən məhrum eləyir. Allah Taala, Allah Subhan Allahu Subhanahu wa Taala öz kitabında qəzəbini sıxıb saxlayanları məd eləyib. İnsan gələ qəzəbini boğub saxlasın, sıxıb saxlasın. Hər kəs qəzəblənə bilər. Biz deyirik ki, qəzəblənmək var, insan qəzəblənə bilər. Alada bir pis şey görsən, ailəndə qəza bilənə bilərsən, dost tanışsan, kimdənəsə bir şey görəndə özvə qarşı insan qəzəblənə bilər. Və dünya bir şeydir, onu rahat da yola vermək olar, lakin insan qəzəblənir. Deyirik ki, insan qəzəblənə bilər, lakin insan gərək qəzəbini, qəzəblənəndə o qəzəblənməyin gərəkli etdiyi şeyləri eləməsi. İnsan qəzəbləndə dedim ki, kimis söyə bilər, vura bilər, təhqir edə bilər, düzdürmü? Qəzəblənmir hakim ola bilmir nəfsinə. Nə qədər şərrəz insanlar deyir ki, insan qəzəbini boğub saxlamalıdır. Allah üçün sıxıb saxlamalıdır və Allah Taala qəzəbini sıxıb saxlayanları mədih edib öz kitabında. Buyurur ki, "Və səliu ilə məğfirətə min rabbikum və cənnət. Ərdu və səmawatu vəl-ardı uiddat lil-muttaqin." Rəbbinizin məğfirətinə və genişliyi göylər və yerlər qədər olan cənnətlərə tələsin, hansı ki, bunlar müttəqilər üçün hazırlanmışdır. Kim də müttəqilər, əllədinə yunfequna fis-sarra'i vaddara. Və kəstə ki qıtlıq və bolluq halında Allah ya onu xərcləyirlər. Vəl-qadiminəl-qais öz qəzəblərini boğarlar. Qəzəblərini sıxıb saxlayırlar. Vəl-afina an-nəs insanlara əf edirlər. Nə qədər insanlıq var? görsən, qəzəbini boğur. Onu pislik edən insanı əf verir, bağışlayır. Vallahu yuhibbul muhsinin Allah təala muhsinləri. Əməli salih insanları sevir. Bax bu insanlar əməli salih insanlardır. Həm müttəqilərdir, həm də salih insanlar, əməli salihdir. Gözəldir. Qıtlıq və bolluq halında Allah üçün xərcləyir, Allah yolunda xərcləyir. Baxmaz cibində 5 manatdı, 100 manatdı. Az olanda da xərcləyir, çox olanda da xərcləyir. Hər kəs cibinə uyğun şəkildə sədaqətini çıxartmalıdır, qardaşım. Hamsədaqət çıxartmalıdır. Vacib deyil, müstəhəbdir, lakin Allahı razı edən əməllərdən biridir. Allahın qəzəbini boğan əməllərdən biridir. Allahın rəhmatını cəlb edən aməllərdən biridir. Qiyamət günü sədaqə verənlər öz sədaqələrinə kölgələnəcəklər. Gör bizim nə qədər Allahın rəhmətinə ehtiyacımız var. Allahın bizə olan lütfünə nə qədər ehtiyacımız var. Sədaqə verən insanlar, imanlarına sadiq olan insanlar deyə alimlər buyururlar. İmanın sadiqliyindən də sədaqə vermək Və Allah tə gördüyün ki, burada möminlərin sifətlərini vəsf edir. Mütəqqilərin, əməli salih insanların, onlar kimlərdir? Qıtlıq və bolluq halında sədaqə verənlər, qəzəblərinə, qəzəblərinin boğanlar, qəzəbinə nəfsinə hakim olanlar, qəzəb halında həmçinin insanları əfv edənlər. Bağışlamaq çox gözəl sifətlərdən biridir. İnsanlar əfv eləməyə, bağışlamaq, bu hər adam bunu bacarmır. Nə qədər insanlar var ki, ola bilərsənə zülm eləsinlər lakin onları başlamaq özü bir cömətlikdir, özü bir mərdlikdir belə deyə, pəhləvanlıqdır. Hər adam bunu bacarmır. İnsan var, ona kimlə pislikləndə fürsət axtarır ki, intiqam alsın. Ay yəni görərəm, inşallah mən də səni yadıma salacağam. İllər, aylar keçə, görürsən ki, yadı vasılır. Ya eybi vacır, ya sənə qəzəblənir, ya səni ifşa edir, ya sənin haqqında danışır, namlıq edir. Sənin haqqında biri pis danışanda fürsət tapıb düzdürsə, elə adamdır. Pis insandır, belə insandır. Yanıqlı dağsa necə deyirlər? dəzəblidir sənə qarı. Hələlik kinin küdrəti soyunmayıb. Əfveləmək ən gözə, sifətli əfveləsən, ağlın da, qəlbin də rahat olacaq. Artıq o insanla məşğul olmaq deyilsən, əfveləməsən, artıq bunla nəf-nəf gələcəksən ki? Barışadım sənin, get. Amma barışlamasan, gecə-gündüz onun haqqında fikirləşəcəksən. Qalbin də, ağlın da onunla məşğul olacaq. Biz də gərsədilirik bunu keçən dəfə. Sənə son görüşümüzdə. Qalibi də məşğuldur, ağlı da bununla məşğuldur. Dar, geniş dünya buna dar olur. Şığılı dünya bunun zülmət, qaranlığa çevrilir. Niyə? yanıqlıdır. İçin küdrəti var. Qəzəblidir, hələ soyumayıb. Amma məfələsə hams gedəcək. Artıq səninəm yaşıl deyil. Artıq səninəm məşhur deyil. Əfrədi başadı getdi. Səndən artı istəyəcək bir şey yoxdur. Umancağı bir şey yoxdur. Onun görə əfrə eləmək ən gözəl sifətlərdən biridir. Özvə xeyrli səni rahat edən əməllərdən biridir. Sahiləl-məazən gəlir ki, anəsi Məlekin oğludur. Səhl ibn Muaz ibn Anas, ləhodot nəvəsi, el-Cuhani. Ətəsindən deyir ki, yəni Ənəs ibn Məlikdən rəvayət edirik, Allah Rəsulullah sallallahu əleyhi və səlləm belə demişdir. Deyir ki, kim bazardığı halda öz qəzəbini boğarsa, Allah onu qiyamət günü məxluqatın arasından çağırar və ona hurilərdən istədiyini seçmək sərbəstliyi verir. Hansını istəsən seç. Qəzəbi boğanlar haqqında qəzəbini boğmağa bacarır, boğur. Nəfsinin hakim odur. Başqa bir hədsə gəlirik ki, qiyamət günü əminəmanlıq çərçivəsində ola kim ki, qəzəbini boğursa. Qəzəblənmişsə istiyi sənin həyata keçirəsən. Düzdür? İnsan qəzəblənə sıxıxı qəzəbin gərəkli elə şey nədir? Qəzəblənmişsən ya soya sən, ya vurasan, ya hayfova çıxırsan, belə deyək, düzdür? Lakin nəfsə qalib gəlsən. Özünü sıxıb saxlasan, Qiyamət günü qəm qüssə çərçivəsində olan insanlardan əsasən əminə ammanlığ içərisində olacaqsınız. Qiyamət atala səni məxluqatının arasından çağıracaq və sənə hurilərdən istədiyini seçmək sərbəstliyi verəcək. Görəndə böyük bir nemətdir, bürcdədir. Həmçinin Ali ibn Hüseyn Zeynul Abidin. Abidlərin bəzəyi. Zeynul Abidin eşitmisiniz. Bu Rafizlər özlərinə imam seçib və s. Zeynul Abidin Salih Abid insanlardan biri olur. Ali ibn Hüseyn Zeynul Abidin. Onun bir dənə cariyəsi olur. Cariyəsi buna su süzür. Su tökür, dəstəmaz almaz bir qabdan. Buna su tökür və əlindəki qab düşür onun üzünə dəyir. O da başını qaldır buna baxır. İndi adam birdən əsəbləşir axı. Başını buna qaldırıb baxıb indi bir əsəbləşib Bu anda həman cariyə qadın deyir ki, "Val kadimi ilə gais." Həman Əl-İmran surəsinin ayəni deyir. Qəzəbini boğanlar. Yəni o müttəqilər ki, onlar üçün cənnətə sədir. Qəzəbini boğanlar. Deyir ki, "Qəzəbimi boğdum. Qəzəbləmirəm sənə." Sonram həman cariyə ilə davam edir. Deyir ki, "Val ahfinə anin nas" və insanlara əfveləyənlər. Ayə tam dedik, sən əfvelədin, bağışladın. Sonram deyir ki, ki "Vallahi yuhibbul muhsinin." Allah təala salih Amelə salih insanları sevir, yəni yaxşılıq edənləri sevir, oxuyur zariye. Deyirik sən azad edədim, hur qadınsən, çıx get. Yəni həm də ayəni işləməlidir. Bizdə o qədər ayələrlə işləyirik, oxuduruq, əməl elən var, nə qədər adam. Elə bir ki, bizə aittir. Abid insandır. Allahın ayəsinə işidir, qəzəbini boğur, əf elir, kifayətlənmir. Daləcə yaxşı əməl eləyir. Deyir sən azad etdim get. Qul azad etmək ən əfsəl şərəfli əməllərdən biridir. O qadını azad edir, cariyə qadını azad edir. Deməli, kəzəbini boğdu görənə qədər xeyirlər əldə elədi. Qəzəblənsəydi, arxacına fəsad gələcək, düzdürmü? Təkkid eləyə bilərdilər. Cariyəsi nə deyə bilərik? Yəni nökəri də bunun mülküdür. Döyər də, söyər də, təkilər, hə, nə ensən, əlin tutmur, çolaqsan vəsaitə indi biz arı hesablaşar, va nənə, na uşaq, nə edəndə belə. Bu da indi deyə bilərdilər də, bunun mülküdür, cariyəsidir. Lakin görsən, ayə nə işdir? Həmen iman gətirib. İman gətirib zaten və əməl eləyir. Amma cin Allah subhanahu va taala öz peyğəmbərlərinə də onlar əmr eləyib ki, bağışlama yol tutsunlar. Əfvetmək yol tutsunlar, qəzəblənməsinlər və buyurur ki, onlar haqqında xuzul af və öz peyğəmbərinə deyir ki, sən bağışlamaq, əfvetmək yolunu tut. Vamur bil urfi, yaxşılığa əmr elə və arid anil cahilin, məcahil insanlardan da uzaq ol. İbnə Mesud radiyallahu anhu deyir ki, Mən sanki deyir peyğəmbərin bir peyğəmbəllər haqqında dediyi bir sözü danışarkən görmüş kimiyəm. Deyirik ki, Allah Rəsul buyurur ki peyğəmbərlərdən birini qəbrə vurur, alqan içərisinə boyanır və o da öz üzündən qanını silərək deyirik: "Allahım, qəbrimi bahra, onda nə etdiklərini bilmirlər." Peyğəmbərini vəsf edir. Gör necə əff edən peyğəmbərdir. Əhzəmli mərhəmətli peyğəmbərdir, mülayim bir peyğəmbərdir ki, döymə incidir, əziyyət verir, lakin hətta qana buluyurlar bunu, görəndə daşqalaq edirlər, qana buluyur, lakin özündən qanını silə-silə Allahdan Allah üçün əsdir. Başlama dilir, hidayətdir. Həmçisə Ayşə namız radiyallahu anha peyğəmbər sallallahu alayhi və sallam deyir ki, ey Allahın rəsulu, Uhud günündən də ən şiddətli, çətin gün olub sənin üçün. Ağır gün olub sənin üçün. Deyir ki, bəli, Aqəbə günü sənin qövməndən gördüyümü görmüşəm, çəkdiyimi çəkmişəm. Ən şiddətli günlərdən biri olub mənim üçün, ən çətin günlərdən biri olub Aqəbə günü. Tayfə getdiyi gündür, bilirsiniz, tayfə gedir dəvət eləmək üçün. Daşqanlıq edib qovurlar. O gün çəkdiyimi çəkdim sənin qövmünü, ən çətin günlərimdən biridir. Və deyir ki, getdim, yəni filan kəsin yanına, onu özümü ərz elədim ki, dəvətimi icabət etəsin və yardımlaşaq dəvətdə. Lakin məni qovur, yəni inkar edir. Və belə qəm göstər çərçivəsində geri qaydıram. Və deyir özümə gələndə gördüm ki başımın üstündə bir bulud var, içərisində Cəbrail Əleyhissalam. Eləcə peyğəmbər sallallahu əleyhi və səmm incidlər daşqalığı deyib qovullar. Üz-gözü qan içində, qəm-qüssə içərisində çəkilib durur bir qırağda. Bu anda kölgə bir bulud bunu kölgələndirir və içində Cəbrail-i görür. Cəbrail Əleyhissalam deyir ki, Allah sənin qəbrinin, sənin haqqında dediyini eşitdi, sənin sözünü eşitdi, sənin etdiklərini gördü və s. Məsələn, nə rədd verdilənlə cavab verdi. Hamısını Allah Taala eşitdi və sənə dağlar mələini göndərdi. Əmr elə. Əmr elə nə istəsən sənin üçün eləsinlər. Sənin üçün etsin dağlar mələini. Və dağlar mələyi də peyğəmbər sallallahu əleyhi və səlləmə səsləri xitab edir ki, ey Məhəmməd, Allah Taala sənin sözünü eşittdi qəbərin haqqında. Yəni onların sənə dediyini eşitdi və sayra. Deyil, əmr elə, nə istəsən elə, əmr elə edəcəm. Rəbbim məni sənin üçün göndərib, əmr elə. Əgər istəyirsənsə, bu iki dağı onların başdan sürdüm. Mən göndərilmişəm sənin üçün, əmr elə. Nə istəyirsən edəcəm. İstəyirsənsə bu iki dağı onların başdan sürdüm. Rəhimli, mərhəmətli, şəfqətli Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki: "Xeyr. Mən ümid edirəm ki, onların bellərindən Allah'a ibadət edib ona şərik qoşmayanlar çıxacaq." Və doğrudan da elə olur. Görsən, Tayf əhli, Saudi Ərəbistan'da iman əhli də, möminlərdir. Allah Rəsulun rəhməti, şəfqəti, mülayimliyi sayəsində görsən mələk mələk onlara bəla vermədi, onları məhveləmədi. Allah Rəsulu əff etmək yolunu tutdu. Qəzəbini boğdu. Halbuki Allah üçün qəzəbi idi o. Allahın dəvətini inkar etdilər, peyğəmbərinə əziyyət verdilər. Bundan böyük müsibət ola bilərmi? Bundan böyük günah ola bilərmi? Allahın peyğəmbərliyi ilə vuruşmaq ən böyük günahlardan biridir. Kəfərdür. Lakin Allah Resululu sallallahu aleyhi ve sellem bağışlama yolunu tutdu, affetmə yolunu tutdu. Ona görə Allah Resulunda bizim Allah üçün çoxlu nümunələr var. Ləbə kanə ləku fi rasulillahi usvatun hasə li men kana yercullaha vel yawmal aher ve zekərallaha kəsira. Allah və axirət gününü ümid edənlər üçün, Allahı çoxlu zikr edənlər üçün onun rəsulunda çoxlu nümunələr var. Biz peyğəmbər sallallahu aleyhi ve sellemin yolunu tut gedirsə Onun ümmətindən isə biz əf etməyə yönəltib getməliyik. Bağışlamayə yönəlməliyik, rəhmli, mərhəmətli olmalıyıq. Qisas almaq, intiqam almaq bilmirsə məna yaraşmaz. Dünya malına görə, bir dünyaya görə, hava və istəklərimizə görə, nəfsimizə görə məna məna yaraşmaz intiqam almamalıdır. Zaten Allah Resulü sallallahu alayhi və səlləm də bu ölüb ki, bir-birinizə nifrət etməyin, bir-birinizə zülm eləməyin. Ey Allahın qulları qardaş olun. Çox əzəmətli bir hədisdir. Ey Allahın qulları qardaş olun. Biz hər birimiz hərəmiz bir yerdən gəlmişik. Qəbilələrimiz parça-parça idi, qəbilələrimiz Allahdan uzaq idi. Allahdan başqa hər şeyinə məşgul idiq, qardaşlar. Allah Tala bizi bir-birimizə qardaş elədi, bizi sevdirdi. Ondan sonra bizə düşmən olmağa yaraşmaz, bizə bir-birimizə ədalət bəssəmək yaraşmaz. Allahın dinində, təvhid zərində, sünnə üzərində bizə cəm olmaq yaraşar. Təvhid və sünnə üzərində. Oğlum, qardaşlarım, çalışaq, bir-birə qarşı rəhimli, mərhəmətli olaq, qəzəblənməyək qəzəblən sən də belə çalış qəzər və boğlan qəzəbə hakim ol. Yusuf əleyhissalam başqa bir peyğəmbər. Bilirsiniz başdan gələn müsibəti. Lakin sonra sultanlıq ona gələndən sonra, hakimiyyət əlinə keçəndən sonra nufuz sahibi olandan sonra qardaşlarından intiqam ala bilərdi yoxsa yox, ala bilərdi, lakin nə dedi? Lə təhti və aleykum elə bugün siz qınanmayacaqsınız, sizi qınamayacam, sizdən intiqam almayacam və s. Yagfirullahu lakum wa huwa arhamur rahimin. Allah səbəhəsin o rəhmlərinin rəhmsidir. Əf etməyə yönətdi, bağışlamağa yönətdi, qəzəbini boğdu, hakim oldu. Deməli bizə yaraşan nədir qardaşlarım? Rəhmlə mərhəmətlə olmaq. Bütün müsəlmanlara qarşı, xüsusilə, xüsusilə öz əqidə yoldaşlarımıza qarşı. Əhlüsünnə və cemaat əqidəsində olanlara qarşı mərhəmətli, rəhimli olmalıyıq. Yumşaq olmalıyıq, əf etməyi bacarmalıyıq. Yola verməyi bacarmalısan qardaşım, yola verməyi bacarmalısan. Bəzən ağır gələ bilər, axı mənə niyə dedi? Mən ona layiq değildim. Niyə bunu mənə elədi? Niyə aldı? Niyə satdı və s. lakin yola verməyə bacarmaq lazımdır. Nə qədər insanlar var. Hamindən təkşisək, hamı ilə vuruşaq, söhbət etsək, mübahisə etsək, dalışsaq, bizim qəlbimizdə yumşaqlıq qalar? Qəlbdə rəhəm mərhəmmət qalar qardaş. Münaimlik heç vaxt qalılmaz. Həmişə qəlb sərt olar. Qalız olar. Qobu ola. Niyə? O ilə çəkiş, bu ilə çəkiş. O ilə dalaş, bu ilə mübahisə et. Yola verməyə bacarmasan, bax halımız belə olacaq. Qəlb sərtləşəcək. Lakin möminin qəlbi yumşaq olmalıdır. Yumşaq. İmkaldan səbəblərindən bir də Quran tilavətidir. Bax bunu yadda saxlayın. Quran oxumaq, Quran tilavət etmək insanın qəlbini yumşaltdan aməllərdən səbəblərdən biridir. Yaxşı, indi qəzəblənmək var. İndi bunu inkar edə bilmərik. Hər kəs qəzəblənə bilər. Bir pis şey görə bilərsən, bir xoşa gəlməz bir şey görə bilərsən dostunla, yoldaşınla, ailəndən və s. başqasından, dünya mənfəəti, nəfsə görə və s. yaxşı, bu zaman nə edək? Qəzəblənməyin, qəzəblənmənin bunun müalicəsi var, yəni qəzəbi boğmaq. Allah üçün olan qəzəbdə deyim ki, yenə deyirəm, danışmıram. Öncə dərsəvəbəni xatırlatdım. Biz Allah sonun qəzəbdən danışmırıq. Bir münqəri görsən, xəbis bir əməli görsən, təbii ki, qəzəblənəcəksən. Əgər Allahın dininə, şəriətinə müxalifdirsə, siz ailədə olsun, istir dostanı yoldaş arasında olsun, qaraqda olsun, fərqi yoxdur, haqqlar olsun və s. o şəkil şey dinlə şəriətlə bağlıdır, müxalifli görəndə qəzəblənəsən təbii ki, lakin bu deməli qəzəblə yenə bulub söy döyməyə aldı. Xeyr. Deyək ki, nə qəzəbləndin. Arada nə söy söy söyb yarandı, nəfsə və nəfsə görər və s. nəy niyə qəzəbləndim? Bu qəzəbi boğmaq lazımdır. Qəzəbin əlacı var. Bu qəzəbi boğsa sıxmağın əlacı var. Çünki insan Qəzəbləndiyi zaman şeytan onun üzərinə musallat olur. Şeytan çalışır ki, bunu azdırsın. Qəzəbil səbəbiylə. Qəzəblənməyin kərakət etdiyi şeyi bundan çıxmağını istəyir. Qəzəbləndik istir söyülsün, döyülsün, dalaşsın, ələbol atsın, haqqına girsin, zülm eləsin. Şeytan musallat olur. Nə eləmək lazımdır? Qəzəb olmaması. Bunun əlacı nədir? Əlacalarından biri qəzəbi boğmaq haqqında gələn fəzilətli ayə və hədisləri yadınıza salmaq və kağiminə qəzəbini boğanlar. Onlar üçün nə var? Cənnət var. Məhsenlərdəndir. Allahın rəhməti, məğfirəti var. Bu haqqda ayə və hədisləri xatırlamağım, yadına salmağım. Bizə hədisdə keçdi bundan öncə kim bacardığı hallarda qəzəbini boğarsa, Allah qiyamət gününü məxluqatın arasından çağırar və ona deyər ki, Allah ona xitab edər. Ona deyər ki, hurilərdən istədiyini seç. Ona hurilərdən istədiyini seçmək sərbəstliyi verir. Həmçinin başqa bir hədisə gəlir ki, bəndənin Allah rızası üçün udduğu qəzəb qurtumu Allah dərgahında udulan ən əzəmətli sabirli qurtumdur. Həccini xatırlayırsan. Həmçinin qəzəbi boğmağın müalicəsi, əlacı nədir? İkincisi qəzəbə səbəb olan şeylərdən uzaq düşmək. Bilsən ki, buna görə qəzəblərnənsə uzaqdur. Təcili bir, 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 bir dəqiqədə uzaqlaş. Bilirsən ki, danışsam qəzəblənəcəm də bundan uzaq dursam yaxşıdır. Və sarı indi ola bilər səbəb nədirsə, hər, hər bir səbəb ola bilər. Səb, Qəzəblənməyə səbəb olan şeylərdən uzaqlaşmaq və onu dəf etməkdə nəfsə mücadilə aparmaq. Qəzəbi dəf etmək üçün nəfsinlə insanın mübarizə aparması. Necə həbə uğur e rahatlığından gəldiyi kimi, Allah rəsulundan biri tövsiyə istəyəndə Allah rəsulu dedi ona. Dedilər tağdadıq, qəzəblənmə. 3 dəfə deyir ki, qəzəblənmə. Burda alimə nə fayda çağırır? İbn Ərcan deyir ki, yəni mənalarından biri odur ki, deyəndə ki, qəzəblənmə, yəni gözəl əxlaq sahiblərindən ol. O şəkhil şey gözəl əxlaqlandır, gözəl əxlaqı hesab edir. O şeyə sahib ol. Aff etməkdir, başlamaqdır, yumşaqlıqdır, qəzəbi boğmaqdır. Və bu şeylərlə də vəsflən. Yəni qəzəblənmə, yəni bu şeylərlə vəsflən. Gözəl əxlaqı sahib ol. Həmin səndə deyir mənalarından da biri odur ki, hədsin Əgər gəzəbləndin zaman, əgər gəzəblənərsənsə, qəzəbin gərəkli etdiyi şeylərdən deyir, uzaq ol, ona əməl eləmə. Qəzəbləndin, nə edə bilərsən? Söyüş səyə bilərsən, söyüş söymə. Vura bilərsən, vurma. Haqqına girə bilərsən, haqqına girmə. Qəzəbin gərəkli də gərəkli etdiyi şeylərdəndir. Qəzəblənir insan çox şey edə bilər. Və deyir, hədisin mənasına bir də odur ki, bax budur. Əgər qəzəblənərsənsə, qəzəbin gərəkli etdiyi şeylərdən uzaq ol, ona əməl eləmə. Həmçinin müalicəsi qəzəbin müalicələrindən biri odur ki, şeytandan Allaha sığınmaq. Gördün qəzəblənirsən, şeytandan Allaha sığın. Ayədə Allah Tala deyir ki: "Və immə yənzəğənək minəş-şeytānə nəzğun fəsta'iz billahi innəhu samī'un 'alīm." Əgər şeytandan sənə bir vəsvəsə gələrsə, Allaha sığın. O eşidəndir, biləndir. Həmçinin bir hədisdə gəlir ki, Səhabə deyir ki, iki kişi Peyğəmbər sallallahu alayhi və səlləm yanında çəkişirlər və mübahisə edirlər. Və deyir onlardan bir birinin gözləri qıpqırmızı olur qəzəbindən, bu mübahisənin şiddətindən. Və deyir damarları üzə çıxır. İnsan qəzəbləndə boğazında damarları çıxır. Görmürsən? Gör necə qəzəblənib ki, damarı üzə çıxıb, gözləri qıpqırmızı olub. Allah rəsulunu bunu görəndə, sallallahu alayhi və səlləm bu mənzərəni görəndə, bu halını görəndə deyir ki, Mən elə bir kəlmə bilirəm ki, o kəlməni söyləsə, onda olan şey ondan çıxıb gedəcək. Əuzu billahi minəşşeytanirracim. Racim olan şeytandan, yəni Allahın rəhmətindən qovulmuş şeytandan Allaha sığınırım. Bunu desə, onda olan o şey ondan uzaqlaşacaq. hirsi, qəzəbi ondan çıxıb gedəcək. Doğrudan da gözəl bir mübarək bir kəlimədir. Əuzu billahi minəşşeytanirracim. Müalicəsidir. Qəzəbləndikdə bu kəlməni söylə. Söylə ki, arxazınca münqər şeylə gəlməsin. Təhqir eləməyəsən, söyməyəsən, vurmayəsən, haqqına girməyəsən. Bəzən haqlı da ola bilərsən, lakin qəzəblənərsən, hakim olmazsan qəzəbə. Sən də ona zülm eləyirsən. Bu kəlməni də söyləsən. Hamsinin müalicəsindən qardaşlarım, qəzəbləndiyin halda sus, sakit dur. Gördün qəzəbləndin, sakitdir. Heç nə demə. Sus, heç bir şey söyləmə. İbn Abbas deyir ki, radiyallahu anhuma, Peyğəmbər sallallahu alayhi ve sellem deyir belə dedi. İnsanlara xeyri öyrədin, onları müjdəliyin, onlara çətinləşdirməyin. Əgər qəzəblənərsənsə sus, əgər qəzəblənərsənsə sus, əgər qəzəblənərsənsə sus. Qəzəblənəndə sus, heç nə demə. Heç nə demə. Çəkə dur qulağını. Sakit ol, sus, danışma. Danışsan dalı gələcək. Deməli, müalicəsindən biri nədir? Qəzəbləndiyində halda susmaqdır. Həmçinin müalicəsindən biri də insanın öz formasını dəyişməsi, olduğu halı dəyişməsi. Yəni ki, necə hədisdə gəlir? Allah Rəsululu deyir ki, sallallahu alayhi və sallam Abu Zərin hədisində: "Əgər sizlərdən biri qəzəblənərsə, əgər ayaq üstədirsə, otursun. Yox, əgər qəzəb getməsə, uzansın." Yəni olduğun halı, formanı dəyişirsən. Ayoxsa sənin otur. Gördün getmir uzan. Qəzəbi müəcəzə edən səbəblərdən biridir. Çünki insan qəzəbləndiyi zaman dediyim kimi özünə olan ən əziz, hörmətli insanları belə özündən uzaqlaşdıra bilər. Sevdiklərindən ayrıla bilər, düşmən ola bilər, hətta Allahın rəhmətindən belə qovula bilər. Həmçinin qəzəbin müəcəzədən səbəblərdən bir insanın dəstəyə azalması və ya hətta ki, yuxu uyumması. Deməli, Muaviyyə rədillahu anhu və gün minbərə çıxır. Və insanların mallarını onlardan həbs edir, vermir onlara. Bilmirəm nə mallar idi. Ola bilər ya qənimətdir və ya başqa haqqları olsun və s. vermir onlara, saxlayır. Bir müddət özündə saxlayır. Ya dövlətin xəzinəsindəmi, ya meyl olmalıdırmı? Əlqərəz. Bir iki ay dövlət insanların malını onlara təhvil vermiş. Onlardan biri, insanlardan biri, Abū Müslim adında biri deyirik: "Ey Muaviya, bu mal nə sənin malın deyil?" Nə sənin atavın malı deyildər ki, anavın malı deyil. Birbaşa Muaviya üzərinə belə sözü deyir üzünə. Və Muaviya rədiyallahu ensandan belə qəzəbli olan olduğunu görür və onlara işarə edir ki, yerinizdə qalın, tərpəməyin, durun yerinizdə. Özü də minbərdən düşür və gedir qüsdalı gəlir. Sonra geridən qayıdır və qalxır minbərə deyir ki, ey insanlar, Əbu Müslim düzdür. Nədi bəs düz deyir. Həqiqətən də bu malın məlim deyil, nə atamın, nə anamın malı deyil. Doğru danışır. Mən Peyğəmbər sallallahu alayhi və sallam belə dediyini eşitdim. Qəzəb şeytanlandır. Şeytan da cəhənnəm odundandır. Yəni şeytan da oddandır, daha doğrusu şeytan da oddandır. Və su da odu söndürür və sizlərdən biri qəzəblənərsə getsincimsin. Uyunsun bəli ki, ey insanlar öz məanınıza, Allahın bərəkətindən gedin, sahib olun, gedin məanlarınızı götürün. Həm ona izah eləmək istəyir, həm öz nəfsinə xatırladır ki, qəzəbləndinsə sus, danışma, get, yıxalan. Dəstəmaz al, yuyun. O qəzəb səndən keçin deyə, çünki qəzəb gedə də şeytandır. Şeytan nədən yaranıb? Oddan. Odu nə söndürür? Su. Get simyə yıxalan dəstəmaz al. Və belə qədər səndən çıxıb gedəcəkdir. Və beləcə gözəl qardaşlar, istədim ki, bir qısa bir xətasızlıq etdim sizin üçün, həm özümə, həm sizlərə faydalı olsun. Təbii ki, gözəl axlaqla axlaqlanmaq hər birimizə yaraşan bir şeydir və Peyğəmbər sallallahu əleyhi və səlləmdən kim cənnətə yaxın olmaq istəyirsə, gözəl axlaqla axlaqlansın. Onlardan biri də qəzəbi tərk eləməkdir. Qəzəblənməməkdir. Nəfsə görə, bir dünya mənfəətindən görə qəzəbi tərk etmək möminlərin, muhsinlərin, müttəqilərin xüsusiyyətlərindəndir. Həmişə deyirəm və deyəcəm də inşallah biz cənnətdə inşallah bir yerdə olan qardaşlar olacağıq. Taxta üstündə qarşı-qarşı oturan qardaşlar olacağıq. Bizə bu dünyada ədəbət bəsləmək yaraşarmı? Yox, xeyr. Düşmənə sətmək yaraşarmı qardaşım? Yaraşmaz. Küslü qalmaq yaraşmaz. Təvhid üzərində, sünnə üzərində birləşmişisə qardaşım bu birliyimiz axı kim getməlidir? Dostluğumuz axı kim davam etməlidir? Zaten qiyamət günü Vallahi müttəqilərin dostluğundan başqa heç kəsin dostluğu fayda verməyəcək. Dünya əhlinin dostluğu elə bu dünyada da qalacaq. Lakin müttəqilərin dostluğu iman əhlin Allah üçün olduğu olan dostluqları, təvhid və sünnə üzərində olan dostluqları qiyamət günündə faydalı olacaq. Qırılmayacaq, davamiyyətli və faydalı olacaq. Qiyamət günü müttəqilər təvhid əhli, sünnəhli bir-birə axtaracaqlar. Qardaşını cənnətdə görməyəndə Allah üçün şəfaət etdir. Ya Rəbbim, izin ver gedim onlar cəhənnəm odundan çıxardaq. Bizim namaz qılan, oruç tutan, sədaqə həcc edən qardaşlarımız vardı. İzin ver gedim onlar cəhənnəm odundan çıxaraq. Müttəqilər bir-birini axtaracaq. O qardaşlar bir-birini axtaracaqlar. Bəzi ayədə gəlir onlar üçün cənnətdə istədikləri vardı. Taxtaç üzərində qarşı-qarşı qarşı qarşı oturan qardaşlar olacaqlar. Allah Tala bizi bu gün burada cəm etdiyi kimi cənnətdə də bir yerdə cəm eləsin. Allah Tala bizim birliyimizi, bərabərliyimizi qorusun. Amin. Aramıza ədavət bəstəməyə, salmaq istəyənləri bizdən uzaqlaşdırsın. Amin. Bizi kitab və sünnə üzərində cəm eləsin. Amin. Allah təala bizi tövhid və sünnə üzərində də həyatımızı alsın. Amin. Və tövhidə, sünnəyə dəvət edən qullardan üçün, bidətə də əhlindən, bidətdən, şirkdən, şirkəhndən uzaq etsin. Amin. Onlarda xeyir yoxdur, heç vaxt xeyr ola bilməz. Nə şirkəhndən, nə bidətəhindən xeyr ola bilməz. Onlar Allahın dilinə, peyğəmbərin sünnəsinə xəyanət edən insanlardır. Təhvidə sünnə hayət edən insanda heç vaxt xeyir ola bilməz. Danışığı gözəl olsa da belə. Allah təala bizləri xeyirə müvəffəq eləsin. Amin. Allah təala bizə həmişə mehriban eləsin, qardaş eləsin. Subhanakallahumma bihamdik eşhedü an la ilaha illa ent. Estəğfiruke və ətubu ilayk. Allah razı olsun.